Xeyir olsun bizim 91-92 səhifəsinin izləyiciləri. Beləliklə, növbəti fərdi yoxlamamıza başlayırıq yanacaqla bağlı. Bu dəfə bizim hədəfimiz Bakı-Sumqayıt yoludur. Bakı-Sumqayıt yolu, daha doğrusu Bakı-Sumqayıt yolundan başlayırıq. Artıq ilk yanacaq doldurma məntəqəsində girmişik, sizə göstərəcəm bunu. Və düz Qubaya qədər, Xaçmaza qədər gedəcək. Bu yolda olan yanacaqların aktan ədədini ötən dəfə olduğu kimi öz əlimizdə olan detektorla yoxlayıb baxacaq ki, onlarda yanacaqların vəziyyəti necədir. İlk Bakı-Sumqayıt yolunda İst Petroldan başladıq. Gördüyünüz kimi bəli buradayıq da. Səhər tezləndi, 7:56-dır və yanacağı artıq indicə götürdük buradan. Sadəcə əslində biz istəyirdik Sumqayıt yolundan sonra başlayaq. Daha elə qəfildən gördük, dedik o elə buradan da başlayaq. Ona görə mən girişimə belə elədim. Bu bizim ilk yanacaq yoxlamamız olacaq və üzü o tərəfə Siyəzən, sonra Xızı yolu təbii ki Quba, Xaçmaz, yəni bu yolda Şabran, bu yolda nə yedim varsa mısın yoxlayacaq, təbii ki sahil üstlərlə bərabərik və hazırda detektorumuzun da boğazını sıfırlayırsınız. Həm də ki hissiyatı var radikalda, hissiyatı təmizləyəcək olaraq dəqiq yəni. 92-lərdir indi yoxladığımız və düşünürək ki gedəndə ən azından 92-ləri, qayıdanda da yol üstü bir neçə yerdən premium yanacaqları yoxlayaq. Yasifdə. Bu istidir. Gördüyünüz kimi Bakı-Sumqayıt yolundakı və üzü Qubaya qədər Xaçmaza hər halda qədər gedib çıxacaq. Çünki Qorxmazın da xüsusi yəqin bilmək istədiklər olacaq. Sıfırlayaq. Birinci olduğuna görə Raqbay, qoy 4-5 dəfə yoxlayaq ki, qoy tamamilə fərq eləsin. Yoxlayaq, nə deyirəm. Bir daha yoxlayaq. Bir rəqəmini burada qoy bir də yoxlayaq Ralf bəy. Qoy bir də istansın. Birinci olduğuna görə fərq eləyə bilər. Ha, bu artıq yoxlama başladı. 89. Gördüyünüz kimi. Bir dənə də çıxarın o bir də çıxardan sıfırlanması pozuldu sanki. İndi burada bir şey var. Yəni bizim keçən dəfəki çəkilişlərdən bəzi irad tutanlar oldu ki, bu düzgün göstərmir. Ola bilər. Bəli, biz də bilirik ki, bu idealdır. Amma məsələn, indi irəlidə 92 göstərəcəkləri olacaq da yəqin ki. Bəs onda necə olacaq ki, o tutaq ki, filan YDM-də 92 göstərəcək, amma burada 89 göstərdi. Əgər səhvdirsə, hamısını da səhv versin, biz razılaşaq. Amma hər hansı birində bu 92 verirsə, demək ki, nəsə burada var. Yolumuza davam edirik. Bakı-Sumqayıt yolu ikinci yanacaq doldurma məntəqəsində giririk. Lukoyldu. Görək, nəticə necə olur. Yanacağımızı aldıq. Lukoyl, deməli, Bakı-Sumqayıt yolu saray ərazisində düşür. Bakı-Quba yolu hətta belə deyərdim. 7:57 və 1 manatlıq yanacaq götürmüşük. İndi görək, bayaqki 89-90 verdi. Görək, bax, bu Lukoyl bu yolda nə verir? Yəni, əgər məsələn bu 92 verirsə, deməli 11-sində həqiqətən də bu 89 da qardaşlar. Sıfırlandı, bəli. Yoxlayırıq. 90. Doxsan.
90. 90. Bir dənə də yoxdur ya. Nə oldu elə başlanğıcdan bir 92 göstərmək istəyirsən? 90. Hə, üzbəüzdə bir maraqlı yedəyim var, VIP. Bunu da qaydanda yoxlayarım. Hələ ki, üzə o tərəfə gedirik. Görək, hələ qabağda Aspetrol var, Sokar var. Sonra bu əcaib adları olan yedəyimlər var. Hamısına baxacaq bir-bir. Deməli, Bakı-Sumqayıt yolundan çıxdıq artıq Bakı-Quba yoluna və ilk bu yoldakı ilk yedəyimdir. Ümumilikdə 3-cü yanacaq doldurma məntəqəsi Linkoil. Görək, buranın 92-sində verir. Yolumuza davam edirik, xanımlar və cənablar. Deməli, Linkoil. Bu dəfə nə elədik? 1 manat 95 götürdük, 1 manata 92 götürdük ki, bayaqdan bizə 92 vermir heç biri. Bəlkə bu detektor xarabdır. Baxaq, görək, bunları düzgün verir yoxsa yox. Söhbət Linkoil-dan gedir. Bakı-Quba yolu. Və bu 92-dir. 95 də götürmüşük. Görək, birdən-birə bundan ona keçəndə bəzən görsən kimsə orada ağzını büzür ki, hə, yox, düz eləmirsiniz. Görək də birdən-birə 90. Görək birdən-birə premiuma keçəndə nə verəcək onun haqqlandı? 90. 90. Doxsankinin 90 verdi. Hələ ki, qabağımıza 92 çıxdı. Zəhmət olmasa, elə buradaca premiumu da yoxlayaq. Çək əlimizdə, hərəsindən 1 manatlıq götürmüşük. Link qoyuldu. Və hələ üzü o tərəfə bir çox yedəyimə girəcəyik. Təbii ki, çalışacaq ki, eyni adlı yedəyimlərin birinə girdiysə bəs eləyər. Amma şəbəkə olanlarda heç olmasa ikisini yoxlamaq istəyirik. Amma yenə də indi yol üstü vəziyyətə görə baxacaq. 95 yanacağını deməli 92-ni boşaltdıq ora, düzdür? Boşaltdıq, bu premiumu biz bu yekə qaba süzdük. Qabız olmadığına görə biraz küləkdir. Hər halda, yəni bəzən deyirsiniz ki, yox, yoxlamanı düz eləmirsiniz, nə bilim, orada nəyisə qarışdırmalısınız, nəyisə yaxalamalısınız, amma eləyirik də belə. Yəni, bu bizim fərdi yoxlamamızdır. Biz iddia eləmirik ki, biz bununla o standartın tələblərini yoxluyuruq. Yox. Sadəcə biz öz əlimizdə olan detektorla yoxlamaq istəyirik. Görək, qardaş, bu 95 neçəli aqdandı, 92 neçə aqdandı. Litrimiz də düz deyil, rəqb edirsiniz. Bu premiumdur. İndi yəni 92-ni 90 verdisə, eyni anda üstündən heç bir neçə saniyə keçməmiş. Biz 95-in aqdanına baxmaq istəyirik. Görək, nə verir? 99. 99, görürsünüz mü? Sonra deyirsiniz ki, yox, düz yoxlamırsınız, aparat xarabdır. Burada artıq bizdə heç nə yoxdur, axı, bax. 99. Yəni, faktik olaraq 92-ni 90 göstərən detektor, üstündən bir neçə saniyə sonra premiumu 99 göstərir aqdanına. Və salam da, burada artıq şərhə və yaxud da mızmız eləməyə ehtiyac yoxdur. Yolumuza davam edirik. Bakı-Quba yolu hələ qabağda yoxlamalar xeyli olacaq. Yolumuza davam edirik. 5 parmaq keçdik bu dəqiqə 5 parmağı və keçən kimi burada Sokar var. Özdə mən sağda bilirdim, deyəsən indi artıq sol da yeni açılıb, hər iki istiqamətdə var. Hər halda biz indi yolumuzun üstündə olan sağ tərəfdə görək Sokardan həm 92, həm 95 götürə bilsək lap əla olar, amma ən azından 92-yi yoxlayacaq. Qabağda yoxlayacaq, nə var, nə yox. Beləliklə, gördüyünüz kimi Sokar Petroleum götürdük yanacağımızı. 1 manat 92, 1 manat 95, yəni bu qədər götürmüşük. Söhbət bu Sokardan gedir. Üzbəüzdə də var, bayaq sizə göstərdim. Və görək indi bu 92 yanacağı neçə aqdan verir.
və ardınca da 95 nə verəcək. 95-lər artıq mən başa düşmüşəm ki, hamısı 99 verir. Yəni bu xaricdən gəlir və s. nəsə həqiqətən də 95-lərlə bağlı problem yoxdur. 92-lər nə verir? Əsas məsələ budur. Hətta əsas çox işlənən 92-dir deyə. Bəli. Onlar mı? 92. 92. Axır ki. Demə bu dəfə Bakıdan rayonlara tərəf yaxşılaşmağa doğru gedir. Bu dəfə tərsinə gedir desən, hə. 92. Bir dənə də yoxdur. Yox. Neydi o elə? 79. 79 neydi? 92. Premiumu da yoxlayasın sən. Hə, mütləq. Premiumu da yoxlayasın. Deməli, premiumu da yoxlayasın. Çünki biz 1 manat ondan 1 manat obisindən almışıq. Çekləri də gördüyünüz kimi saat 8.56-dır. Siyazən şəhər ərazisi gedir bura. Bakı-Quba yolunun 86-cı kilometrli sağ tərəf. Bəli. 95-i də ki, oradan, yəni, bayağı olduğu kimi bunu belə deyək, kanistra götürdük ki, görək. Amma mən yenə də 95-in tərəfindəyəm. Kim nə deyir desin, görürsünüz? Ulaq deyək, ulaq. O saat bir şey verir, nə qədər şəkən. Bunun rənginə baxın, bunun rənginə baxın. Yəni, o maşın ki, 95-ə, belə deyək də, gücü çatır onu alışdırmağa və 95-in... Sən 95 işlətdiyə görə özəl təhsini verirsən. Yox, indi baxın, özünüz görəcəksiniz, nə deyirəm ki? Yəni, arxa insan da bundan. Bilirsən ki, bu, buranın malı deyil. Alaba, 99. Mal bu da. Bir mənalı 99'dur da qardaş, nə istəyir? Görün bu şamlar niyə xarab olur? Ayəs olur, olsun da xarab. Valla, katalizator niyə dağılır? Nə vaxt dəyişdirmişəm, mənə şamları nə vaxt dəyişdirmişsiniz sual üstə məndə? Allah bir bilir. Yadımdan da çıxıb. Yadımdan da çıxıb, 3 il bundan qalam. 99. 95'lər bir mənalı hər yerdə 99'dur. Problem 92'lərdədir. Davam edirik. Qayıdan başda çalışacaq, burada çəkiliş eləyək. Üzbəüz tərəfdə, amma hələ ki yolumuz üzü Xaçmazadır və bu yolda görək bizi daha hansı maraqlı sürprizlər gözləyir. Növbəti yanacaq doldurma məntəqəsi Aspetrol, Şabran rayonu ərazisində. Elə buradan da çalışacaq, hər iki növ yanacaqdan götürək. Amma minimum 92. İndi birdən də, yəni nəsə kimsə deyək ki, yox, vermirik filan. Amma hər halda biz artıq yanacaq doldurma məntəqəsinə giririk. Deməli, Aspetroldan yanacağı vurduq. Gördüyünüz kimi 1 manatlıq 92-dir, amma 95-i götürüb 8 manatlıq vurdular. Ki, vay, elə bildik ki, nə bilim nə, ənənəvi şey. Yəni, bizə lazım idi hərəsindən 1 manatlıq götürək, amma hər halda. Yəni, 8 manatlıq niyə oldu soruşursunuz da çəkdə? Çünki operator səhv vurdu, yəni bilmədi, götürdü, çox vurdu. Onu da bilmirik burada kimə qaytaraq, çünki qaytarmaq olmur hər halda. Mən narad edir, Rəqvi, bilsən nədir? Cəmi 15 manat yol pulu çörək pulu zaq götürmüşdür, az qalacaq burada, cəmini verdik bura. Bundan sonraki yediyimlər daha qaldı belə, yoxlamalı olmadı. Kimsə bizə bitkə çörək versə verdi, az qaydadı. 92-ni yoxlayırıq, Aspetrol. Çəkdə gördüyünüz kimi Şabran rayonu ərazisində düşür, Rəsulzadə. Ünvan belə gedir, 90. Bir dənə də yoxlayaq. Bəlkə çaşıb qalxar. 90. Və dərhal keçək premium yanacağını yoxlamağa. Çünki götürmüşük nümunəmizdə və deməli, 8 manatlıq 95-dən burada söhbət gedir. Hər halda bizə 1 litrlik qabımızı doldurmaq kifayət edir. Şavran rayonu ərazisindəyik hazırda. Qabımızı yeşəyə görüb elə dedilər ki, pulumuz çoxdur, doldurdular, amma... Sən 8 manatlıq premium neyir abi? Bunları sonra satarıq da ki, məsələn. Hə, bunu olmasa görək. Olmasa qorxmaza verə, bizə bari bir abid versin. Ay, sağ ol. Yəni, harada yemək yesə, əvəzində benzin verəcəyik, pul əvəzinə. Maşınımız da benzin deyil ki, tökən maşınımız. 95 yenə də yəqin ki, 99 verəcək, amma yoxlayaq. Sıfırladıq.
99. 99 verir, bəli. Konkretdir də 95. O yan bu yanı yox. Premium bir tərəfli premiumdur. 92 oynayır amma 95 oynamır. Bəli. Belə davam edirik üzü Xaçmazda doğru. Hə, davam edirik. Deməli, Xaçmaz Xudat yalama yolu. Bir də buradakı aspetrolu bizə dedilər ki, yoxlayın. Çünki strateji yerdədir və indiyə qədər bir aspetrol yoxlamışıq. İkincisinə də baxaq görə necədir. Beləliklə, Xaçmaz Xudat şəhəri konkret olaraq ünvan belə gedir. Yəni, yalama yolunun üstündədir. Hərəsindən yenə də götürmüşük, artıq 12-32 saat və görək indi hansına verir. 92, bu 92-dir. Yəni, buradan da həm 92, həm 95 götürdük. Bu ikinci aspetr oldu. Birincidə 90 çıxmışdı, bilirsiniz o yoldakı. Bu ikincidir və rəngi biraz fərqli. Buradan artıq, hə, buradan artıq biz geriyə doğru qayıdacağıq. Belə deyək. Orada yol üstü Lukoil falan var. Hələ biz onları yoxlamalıyıq. Çünki yolumuzun əks tərəfinə düşdülər. Qayıdanda indi onları götür. Biri əslində yolumuzun üstü idi, amma onları indi qayıdanda götürəcəyik. 92. 92. 90 idi, 92. 92. 93 hətta. Qayılmaz. 93. 93. Bir dənə də sıfırlayaq. Bir oyan bir yanı. Bir oyan bir yanı o heç. Tamam. 92. İkinci yedəyim oldu hələ ki, sırf 92 verən bütün bu nöqtəyə qədər gəldiyimiz yanacaq dolduma məntəqələrindən. Beləliklə, biz artıq o tərəfə getməyə mənası yoxdur, yəni artıq yalama yoludur. Buradan geri qayıdırıq və yol üstü orada Lukoil və digər yedəyimlər də var ki, onları yoxlayıb inşallah üzü Bakıya qədər yenidən qayıdacaq. Hə, bu arada Salih üstə yadıma saldı ki, bəs premium yoxlamamışıq qaldı. Premium da götürmüşdük, unutdum mən onu, çünki çəkdə görürsünüz, hər ikisi var və biz indi deməli, premiumla bağlı da yoxlayaq. Hər iki premiumlarda indiyə qədər heç birində fərq yaranmayıb, 99-dur ki, elə 99-dur. Amma 92-lərdə fərq var gördüyünüz kimi. Sıfırlayaq yenidən. Aqdan ölçən görə nə verir. 99. Konkretdir də. Bu konkret, bu standartdır. Hə, amma belə olmalıdı. 99. Bu bir tərəfli. Vəssalam, bu bir mənalı. Qayıdırıq geriyə. Mazın mərkəzində Lukoil. İlk yoxlamamız olacaq Lukoil-la bağlı. Görək nə verir bizə. Götürdük 20 manat. 13.07 Lukoil açmaz və bu bizim ilk Lukoil, qarşımıza çıxan ilk Lukoildur. O tərəfdə çıxmışdı bayaq, amma onların işıqları yanmırdı. Ümumiyyətlə, yəni yanacaq götürə bilmədilər oradan heç kim, amma buradan götürə bildik. Görək, fərq var, yoxsa bu da 90-dır. Məsələsi deyəsən bu partiyə 90 gəlib. 92-lə deyən köhnə partiyədən qalıb tələsin götürür. Birində yoxlayaq. 90 deyək, yəni bir şeyi güzəşdə yetmək olar. Və
ölçü xətası kimi məsələn biri götürmək olar, amma fakt odur ki 90'dan yuxarı deyil də qardaş. Zəzən 9. Sen 9. Sen 9. Birinde bu yoklasın. Sen 9. Veya 90. Ne cezirsiz deyin. Bu kol kaçmaz. Beləliklə 5 parmağdan üzü Bakıya doğru bu yolda bir Abu Petrol da var. Deyilənə görə bura pis deyil. İndi görək də fərq olacaq yoxsa bu da obeslər kimi. Girək içəri, buradan da 92 götürək. Hə, Abu Petroldan da vurduq. Bu da çekimiz 1 manat. Saat 16:06-dır. Xızı rayonu Giləzi, Bakı-Quba yolu. Və götürdüyümüz nümunə 1 litr 92. Daha doğrusu 1 manatlıqdır. Yəni litrdən çox olur adətən. Və görək bura nə verir. Bundan sonra çox güman ki bir də Sumqayıtın girişində olacaq. Hər halda yoxlayaq. Az kullansın. Bir xəta ola bilər bunu həmişə demişik. 89. Yox. 90 da yazmaq olar. 90. Hə, yəni 89 90. Yəni bir xəta kod ola bilər. Bu da Abu Petrol bu yolun üstündə. Davam edirik üzü Bakıya tərəf. Artıq demək olar ki ilk çəkilişi elədiyimiz yerə çatırıq. Üzbəüzdə Lukoil idi, yadınıza gəlirsə. Və Lukoil deyildi, olsun Lukoil idi, bilmirəm. Amma Lukoil idi deyəsən, hə. Yəni VIP, bu da belə deyil də, neytral bir, o qədər də məşhur olmayan, şəbəkə olmayan bir yanacaq doldurma məntəqəsidir. Görək nə verəcək. Mən bayaq səhv dedim, bir Lukoil biz gələndə çəkdiyimiz ikinci yedəyim idi. İstən başlamışdıq. Və o dediyimiz VIP-lə də yekunlaşdırırıq işi. Yəni VIP çək məndədir, göstərim sizə. Sarı üstə də artıq yanacağı süzür, necə deyərlər. Saray, VIP, saat artıq 17:29-dur və 92 aqdanlı yanacaq. Yəni belə alırıq da biz bunları bu adla. Adlı. Bəli. Bu adla alırıq adətən və sonuncu yoxlamamız 89. Bir de yoklayaq. 89. Doksan. Koy bir de yoklasın. O bir de yoklayaq. Onsuz da bir rəqəmini yenə bir rəqəmin nəzərə alırıq da. Bəli, güzəşdir. Yəni 89-90 təxmini verir. Amma 90 yəni ondan yuxarı deyil. Bəli, bu da bizim çəkilişimizin sonu. Necə deyərlər, Bakı-Sumqayıt yolu kaçmaz. Yəni Xaçmaza qədər və Xaçmazdan bura qədər yenidən. Yenə də nəticəni özünüz çıxarın. Mən bir şey demirəm. Yəni şərhə ehtiyac yoxdur. Özünüz hər şeyi gördünüz. Və yenə də mən bir məsələnin üzərində deyirəm. Hörmətli 2006-cı ildən üzü bu tərəfə. Yəni Avro 3 standartından üzü yuxarı. İndi biz maşının ilinə görə onu bölə bilərik. Bəli. Bəziləri Avro 4 ola bilər. Bəziləri Avro 3 ola bilər, Avro 2 ola bilər. Yəni, premium yanacaq, görürsünüz ki, hər yerdə bir mənalı, eyni normal yanacaqdır. Əgər sizin maşın bunu tələb edirsə, onu da dökün. 92 görürsünüz də, birində belə çıxır, birində belə çıxır.
Yəni təyinatına uyğun yanacaq seçmək lazımdır və onlardan da əsası üstünlük verilməlidir premium yanacaq.